Rusiya Təhlükəsizlik Şurasının katibi Sergey Shoygu bəyan edib ki, Moskva nüvə doktrinasındakı son dəyişikliklərə əsasən Rusiya və ya Belarusa qarşı o cümlədən adi silahlardan istifadə etməklə təcavüz halında nüvə silahından istifadə etmək hüququnu özündə saxlayır. Milli təhlükəsizlik strategiyasına uyğun olaraq xarici dövlətlər Rusiyanın suverenliyinə və ərazi bütövlüyünə təhlükə yaradan qeyri-dost hərəkətlərə yol verdikdə, Moskva bu cür hərəkətlərin qarşısını almaq üçün zəruri olan simmetrik və asimetrik tədbirlərin görülməsini qanuni hesab edir. Bu bəyanat Ukraynada sülh nizamlanması üzrə danışıqların dalına dirənməsi, Londonda Amerika Birləşmiş Ştatları və Avropanın yüksək vəzifəli rəsmiləri arasında danışıqların baş tutmaması məlum olandan dərhal sonra verilib və Avropaya təzyiq vasitəsi kimi qiymətləndirilir. Заявление Сергея Шойгу, секретаря Совета Безопасности, о применении ядерного оружия. Şoyqunun nüvə silahının tətbiqi ilə bağlı bəyanatına ilk növbədə Avropa ölkələrinin Ukrayna ərazisinə öz qoşunlarını yerləşdirməsi ideyasına cavab tədbiri olaraq baxılmalıdır. Unutmaq olmaz ki, xüsusi hərbi əməliyyatın başlama səbəbi sadəcə Ukraynanın NATO üzvlüyünə imkan verməmək deyildi. Həm də alyans qoşunlarının Ukrayna ərazisində, Rusiyanın tarixi ərazilərində yerləşdirilməsinə imkan verməmək idi. İndi isə Avropalılar deyəndə ki, atəşkəs olacağı təqdirdə biz qoşunlarımızı Ukraynaya göndərəcəyik, o zaman Rusiya üçün vacib olan Avropa qoşunlarının Ukrayna ərazisinə yeridilməsinə imkan verməmək. Bugün 30 ölkədən yalnız 6-sı Ukraynaya qoşun göndərməyə hazır olduğunu açıqlayıb. Lakin bunlar başlıca ölkələr olan Fransa və Birləşmiş Krallıqdır. Hansı ki onlar nüvə silahı klubunun üzvləridir. Позиция общественного мнения Франции и Британии. Rusiya prezidenti Vladimir Putin nüvə silahının mümkün istifadəsindən sonuncu dəfə ötən ilin dekabr ayında birbaşa xətt zamanı danışıb. Həmin vaxt Putin onu da qeyd edib ki, Rusiya nüvə silahı olmayan ölkələrə Rusiyanın suverenliyinə təhlükə törədə biləcəyi təqdirdə nüvə silahı ilə hücum edə bilər. Kremlin sözçüsü Dmitri Peskov isə Sergey Shoygunun Rusiyanın tarixi ərazilərinə sülh məramların yeridilməsinin 3-cü Dünya müharibəsi təhlükəsi yaratdığı barədə sözləri ilə razı olduğunu söyləyib. Ölkəsinin Ukraynada Avropalı sülh məramlarının yerləşdirilməsi ideyasını tamamilə qəbul edilməz və bütün Avropa və qlobal təhlükəsizlik üçün kritik təhdid hesab etdiyini bildirib. Fransa və Birləşmiş Krallıq qoşunlarının Ukraynaya yeridilməsinə nə mane ola bilər? Ancaq Rusiyanın birbaşa nüvə zərbəsi endirmək təhdidi və Fransa və Birləşmiş Krallıq ictimaiyyətinin mövqeyi buna mane ola bilər. Rusiya rəsmiləri 3-cü Dünya müharibəsinin mümkünlüyü haqqında danışarkən onlara siqnal göndərirlər ki, hakimiyyətlərini Ukraynaya qoşun göndərmək fikrindən daşındırsınlar. Avropalılar bu qoşunlara sülh məramı deyil, lakin Rusiya onları işğalçı qoşun adlandırır. Ekspertlərin fikrincə Shoygunun nüvə təhdidi və 3-cü Dünya müharibəsi ilə bağlı bəyanatını Avropa İttifaqı və Birləşmiş Krallığa təzyiq kimi qiymətləndirmək olar. Rusiyada hesab edirlər ki, Ukraynada atəşkəsdən sonra Avropa qoşunları yerləşdirilsə, atəşkəs daha çox pozulacaq və həmin ərazilərdəki Fransa və Birləşmiş Krallıq qoşunları Rusiyanın qanuni hədəfi olacaq. Buna cavab olaraq Ukraynadakı Fransa və Britaniya qoşunları Rusiyanın şəhərlərinə zərbələr endirsə, Rusiya Ukraynaya deyil, Fransa və Birləşmiş Krallığın şəhərlərinə zərbələr endirə bilər. Əgər Fransa və Britaniya bunu casus belli, yəni müharibə səbəbi hesab etsə, o zaman Rusiya həmin ölkələrə nüvə silahı tətbiq etməyə hazır olacaq. Ona görə də Shoygunun məlum bəyanatına nüvə eskalasiyasının qarşısını almaq üçün atılan addım kimi baxmaq lazımdır. Fərid Əkbərov, İTV Xəbər, Moskva.